Salam, hörmətli tamaşaçılar. ASTV Xəbərin növbəti buraxılışı efirdədir. Studiyada Kazım Quliyevdir. Əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev İspaniyanın EFE İnformasiya Agentliyinə müsahibə verdi. Müdafiə Nazirliyində keçirilən xidməti müşavirədə dövlət sərhədində və Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində vəziyyət təhlil edildi. İşğaldan azad edilmiş ərazilərin iqtisadi potensialının qiymətləndirilməsi istiqamətində strateji təhlil sənədi hazırlandı. Müdafiə Nazirliyində xidməti müşavirə keçirilib. Prezident, Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları müşavirə iştirakçılarına çatdıran Müdafiə Naziri Zakir Həsənov Azərbaycan ordusunda qoşunların hazırlığına xüsusi diqqət yetirilməsi barədə müvafiq göstərişlər verib. Müşavirədə dövlət sərhədində və Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində vəziyyət təhlil olunub. Azad edilən ərazilərdəki bölmələrdə qoşun xidmətinin təşkili, əraziləri mina və partlamamış döyüş sursatlarından təmizlənməsi, hərbi infrastrukturun yaradılması, dağ yollarının çəkilməsi və onların daim işlək vəziyyətdə saxlanılması, bölmələrin qışa hazırlıq işlərinin tamamlanması, xüsusilə dağlıq ərazilərdə xidmət edən bölmələrə lazımi ehtiyatların vaxtında çatdırılması məsələlərinin diqqətdə saxlanılması ilə bağlı müvafiq göstərişlər verilib. 30 sentyabr 1 oktyabr tarixlərində BMT-nin İqtisadi, Sosial və Mədəni Hüquqlar üzrə Komitəsinin Cenevre şəhərində keçirilən 70-ci sessiyası çərçivəsində İqtisadi, Sosial və Mədəni Hüquqlar haqqında Beynəlxalq Pakt üzrə Azərbaycan hökumətinin 4-cü dövrü məruzəsinin virtual formatda təqdimatı olub. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi bununla bağlı məlumat yayıb. Təqdimatda Xarici İşlər Nazirinin müavini Xələf Xələfov bildirib ki, 4-cü dövrü məruzə 44 günlük vətən müharibəsindən sonra Azərbaycanın BMT-nin insan hüquqları sahəsində müqavilə qurumları qarşısında təqdim etdiyi ilk hesabatdır. Azərbaycan ərazilərinin Ermənistan tərəfindən 30 illik işğalına 44 günlük vətən müharibəsi nəticəsində son qoyulduqdan sonra regionun və burada yaşayan insanların rifahının daha da yaxşılaşdırılması və əməkdaşlıq üçün yeni reallıqlar yaranıb. 18 dövlətin nümayəndəsinin daxil olduğu BMT-nin İqtisadi, Sosial və Mədəni Hüquqlar üzrə Komitəsi oktyabrın 15-inədək dövri məruzə və interaktiv dialoqa dair öz tövsiyələrini Azərbaycan hökumətinə təqdim edəcək. Əlaqələndirmə qərargahı nəzdində fəaliyyət göstərən İdarələrarası Mərkəzin İqtisadi Məsələlər üzrə işçi qrupunun iclası keçirilib. Bildirilib ki, işğaldan azad edilən ərazilərin iqtisadi potensialının qiymətləndirilməsi və müqayisəli üstünlük sahələrinin müəyyənləşdirilməsi istiqamətində strateji təhlil sənədi hazırlanıb. Azad edilən ərazilərdə 14.618 daşınmaz əmlakın çöl inventarlaşdırma işləri tamamlanıb. 14.347 hektar sahədə şumlama işləri aparılıb. Həmin ərazilərdə əsasən taxıl əkini planlaşdırılır. Hadrut qəsəbəsinin sosial-iqtisadi inkişafının turizm aspektindən qiymətləndirilməsi ilə bağlı hesabat hazırlanıb. Kəlbəcərin turizm potensialı ilə bağlı ilkin qiymətləndirmə həyata keçirilib. İdarələrarası Mərkəzin Elm, Təhsil və Mədəniyyət Məsələləri üzrə işçi qrupunun da iclası keçirilib. Mədəni irsin qorunması, bərpası və təbliği, son, arxeoloji araşdırmalar, təhsil infrastrukturu, icraatda olan işlərin ilkin nəticələri, işğal və zəfər muzeylərinin layihələndirilməsi və digər məsələlərlə bağlı aidiyyatı dövlət qurumlarına tapşırıqlar verilib. Böyük qələbə ilə yekunlaşan vətən müharibəsində şəhidlərimiz qanları ilə yazdılar qəhrəmanlıq dastanını. Bu şanlı tarixi bizə yaşadanlardan biri də şəhid Muxtar Qasımlıdır. Bugün onun anım günüdür. Şəhid Muxtar Qasımlının 27 illik həyatında idman xüsusi yer tuturdu. Qəhrəman vətən oğlu dəfələrlə bayrağımızı idman meydançalarında dalğalandırmışdı. Vətən müharibəsi başlayanda isə Muxtar üç rəngli bayrağımızı dalğalandırmaq üçün döyüşlərə qatıldı. O həm də ehtiyatda olan baş leytinant idi. Fiziki cəhətdən böyük gücə malik Muxtarın döyüş yoldaşları qeyd edirlər ki, o ön sırada vuruşur, yaralı halda belə yoldaşlarını döyüş meydanından çıxarırdı.
Muxtar qızğın döyüşlərin getdiyi Füzuli rayonunun kəndlərinin və strateji yüksəkliklərinin azad edilməsi istiqamətində böyük şücaət göstərib. Döyüşlər zamanı elə bil Alaxanlı kəndində çox sayılı yaralıları çıxardı. Özü atışa-atışa yaralı halda axırıncı döyüşçüsünü xilas edən vaxtı orada şəhidliyə yüksəlmişdir. Prezidentimizin sərəncamına əsasən vətən uğrunda, Füzuli uğrunda medallarla tərtib olunmuşdur. Müzəffər ordumuzun əldə etdiyi qələbəni böyük qürurla qeyd edirik. Bu böyük zəfərin qazanılması üçün Muxtar Qasımlı, eləcə də minlərlə qəhrəman vətən övladları canlarını fəda ediblər. 30 ilə yaxın bir müddətdə düşmən işğalı altında olan torpaqlarımız azad edildi. Şəhidlərimiz isə xalqımızın qəlbində sonsuza dək yaşayacaq. Orxan Qasımlı, Ayxın Kərimli, Fatimə İsmayılova xəbərlər. Davam edirik. Dünyada indiyədək yeni növ koronavirus diaqnozu qoyulan insanların sayı 235 milyon 200 min ötüb. 4 milyon 807 mindən çox insan pandemiyanın qurbanı olub. Bu rəqəmin 700 mindən çoxu Amerika Birləşmiş Ştatlarına aiddir. Johns Hopkins Universitetinin hesablamalarına görə 108 gün ərzində ölkədə tələfat göstəricisi 100 min artıb. Dünyada pandemiya qurbanlarının sayına görə ikinci yerdə Braziliya, üçüncü yerdə isə Hindistan gəlir. Braziliyada xəstəlik 597 mindən, Hindistanda isə 448 mindən çox insanın ölümünə səbəb olub. Yoluxmalara gəlincə, sentyabrda Amerika Birləşmiş Ştatlarında sutkada orta hesabla 120 minə yaxın yeni yoluxma qeydə alınıb. Bu, dünyada ən yüksək göstərici hesab olunur. Gürcüstanda yerli idarə etmə orqanlarına seçkilər keçirilir. Ölkə vətəndaşları 64 şəhər və rayona mer və yerli məşvərət orqanlarına deputatlar seçirlər. Ətraflı Gürcüstan təmsilçimiz Şah İsmayıl Şəmmədoğlunun video materialında. Bu günləri Gürcüstanda yerli özünü idarə etmə orqanlarına seçkilər keçirilir. 3066 seçki məntəqəsində 3.497.345 seçici səs verəcək. Qonşu ölkə artıq ikinci dəfədir seçkiləri koronavirus pandemiyası şəraitində keçirir. Səs vermə səhər saat 8:00-da başlayıb. Gürcüstan vətəndaşları növbəti 4 il üçün 63 mer və 63 sakrebuloya yerli məşvərətçi orqana 2068 deputat seçir. Səs vermənin gedişini 53 minə yaxın yerli 1024 beynəlxalq müşahidəçi izləyir. Nəzərə alsaq ki, hava yağışlıdır, amma bütün bunlara baxmayaraq, insanlar, vətəndaşlar səs vermədə aktiv iştirak edirlər. Artıq Tbilisi-də bir rayonunda, Kırtsisanisi rayonunda bir neçə məntəqədə, yəni bu rayonun bütün məntəqələrində ilk dəfə olaraq pilot layihə kimi elektron səs vermədən də istifadə edirlər. Sabırtalo rayonunun 60 sayılı seçki məntəqəsində seçicilərin say aktivliyi ortadır. Heç bir qanun pozuntusuna rast gəlinməyib, hər şey qaydasındadır. Mən müşahidəçi olaraq Gürcüstanda bir çox seçki məntəqələrində iştirak etdim. Paytaxtda hər şey qaydasındadır. Regionlardakı vəziyyətdən xəbərdar deyiləm. Amma inanıram ki, seçkilər şəffaf şəkildə yekunlaşacaq. Mərkəzi Seçki Komissiyasından bildirilib ki, saat 14:00 olan məlumata əsasən, ölkə üzrə 959.373 seçici səs vermədə iştirak edib. Bu isə 23,8% seçici fəallığı deməkdir. Səs vermə prosesində koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə təhlükəsizlik qaydalarına əməl olunur. Seçki məntəqələrində seçicilər tibbi maska, komissiya üzvləri isə maska ilə yanaşı qoruyucu üst sipəri və əlcəkdən istifadə edirlər. Seçicilərin hərarəti ölçülür, onlar əllərini xüsusi məhlulla dezinfeksiya etdikdən sonra məntəqəyə buraxılırlar. Seçicilər seçimlərini bir dəfəlik qələmlə edirlər. Tbilisi-də 800-ə yaxın seçki məntəqəsi üçün səs vermə kabinələri yeni dizaynda hazırlanıb. Fərqli cəhət kabinələrin ön tərəfinin açıq olmasıdır. Səs vermə axşam saat 20:00-da başa çatacaq. Şah İsmayıl Şəmmədoğlu, Fərdə Abbasova, Azərbaycan Televiziyasının Gürcüstan Bürosu, Tbilisi. Hörmətli tamaşaçılar, bu saata bu qədər. Sağ olun, salamat qalın.